Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rəşad Dağlı'nın oğlu Yusif atası ilə bağlı məsələlərə münasibət bildirib. Olay yazır ki, o sosial media hesabında əziz izləyicilər atamı tələyə saldılar. Dəstəyinizə və dualarınıza görə çox sağ olun. Bizimki də buraya qədər imiş sözlərini yazıb. Qeyd edək ki, o Rəşad Dağlı mübahisə zəminində qonşusu İskəndər adlı şəxsi bıçaqlayaraq qətlə yetirib. O daha sonra könüllü təslim olub.